Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar'ın dəvəti ilə Efes 2022 beynəlxalq təlimini izləmək üçün qardaş ölkədə işgüzar səfərdə olan Azərbaycanın Müdafiye Naziri General Polkovnik Zakir Həsanov iyunun 8-də İzmir şəhərində Türkiyəli həmkarı ilə görüşüb. Görüşdə hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf etdirilməsi məsələləri müzakirə olunub. Keçirilən birgə təlimlərdə hərbçilərimizin qazandığı təcrübənin əhəmiyyəti qeyd olunub. Eyni zamanda Zakir Həsanov İzmir şəhərinə səfəri çərçivəsində Qırğızıstanın müdafiə naziri General Leytenant Baktıbek Bekbolotovla iki tərəfli formatda görüş keçirib. Görüşdə ölkələrimiz arasında hərbi, hərbi təhsil və qarşılıqlı əməkdaşlığın müxtəlif sahələri barədə müzakirələr aparılıb. İzmirdə səfərdə olan müdafiə naziri Zakir Həsanov yüksək səviyyəli qonaqlarla birgə Efes 2022 çoxmillətli təlimini izləyib. Təlimin gecə saatlarında keçirilən mərhələsində aşkar edilən dəniz minasının zərərsizləşdirilməsi və terrorçular tərəfindən zəbt edilən gəminin azad olunması tapşırıqları yerinə yetirilib. Qeyd edək ki, təlimə Əlahiddə Ümumqoşun Ordudan və Hərbi Dəniz Qüvvələrindən bir qrup hərbi qulluqçumuz da cəlb olunub.